Neft bakisi günden güne abadlaşır. Çok mertebeli kaşen binalar dikilir, bağlar salınır, küçeler genişlendirilir. Stalin mükafatı laureatı Memar Hüseyinov yoldaşı, tez tez tikinti sahelerinde cavan memarlar arasında görmek olar. Şehrimizin birçok yeni binaları istedadlı memarlarımızın layihaları üzere dikilir. Şehirde ve neft rayonlarında yaşayış binalarının tikintisiyle yanaş olarak yollara ve meydanlara asfalt döşenir. Bakı daha da güzelleşir. Respublikamızın zəhmətkeşləri Xəzər sahilində ucalan sosialist Bakısını böyük vətənimizin ən gözəl və nümunəvi şəhərlərindən birinə çevirirlər.